Qarabağ azarkeşlərini narahat edən məsələ ilə bağlı rəsmi açıqlama verilib. Klubun mətbuat xidmətinin yaydığı məlumata görə, Kolumbiyalı futbolçu Camilo Duran hazırda həkim nəzarəti altındadır. Yekun tibbi rəy hələ açıqlanmayıb. Həkimlərin tam müayinəsindən sonra daha detallı məlumat veriləcəyi bildirilib. Zədə necə baş verdi? Xatırladaq ki, UEFA Çempionlar Liqası play-off mərhələsində Newcastle United ilə keçirilən oyunun 69-cu dəqiqəsində Duran zədələnərək meydanı tərk etmişdi. Qarşılaşma 3-2 hesabı ilə başa çatmışdı. Zədə ciddidirmi? Hazırki məlumata görə rəsmi olaraq ağır zədə açıqlanmayıb. Amma futbolçu dərhal əvəzlənib. Yekun qərar tibbi müayinədən sonra veriləcək. Əgər zədə ciddi olarsa, bu Qarabağ üçün böyük itki sayılacaq. Çünki komanda Avropa arenasında vacib mərhələdədir. İndi bütün diqqətlər həkimlərin yekun rəyinə yönəlib. Sizcə Duranın yoxluğu komandaya necə təsir edəcək? Səhlərdə fikrinizi yazın və xəbərləri qaçırmamaq üçün abunə olmağı unutmayın.